problemi gələcəyə daşımalı deyilik. Ola bilsin ki, şəhidimiz olar, yaralımız olar, qazimiz olar, razıyam. Allah hər birinə rəhmət eləsin. İnanın mənə, onların xatirəsi bizdən ötürü əzizdir və hər zamanda əziz tutulur. Biz heç bir şəhidimizi unutmuruq. Heç bir şəhidimizi diqqətdən, necə deyim, kənarda qoymuruq, ailəsini diqqətdən kənarda qoymuruq. Bizim şəhidlərimiz bizim baş ucalığımızdır. Əgər bu vətən varsa, bu vətənin üstündə dururuqsa, bax burada, bu momentdə sizlərlə belə rahat danışırıqsa, bunların hamısı o şəhidlərimizin sayəsindədir, elə deyil. Qanı bahasına bu torpağı qoruyan şəhidlərimizin və sizlərin sayəsindədir. Hamımız son nəfəsimizə kimi hara qədər lazımdır gedəcəyik. Azərbaycan torpaqlarını işğaldan azad edəcəyik. Onun üçün gəlmişik, onun üçün bu formanı geymişik. Ona görə də bütün qardaşları hamısına heç kəs ruhdan düşməsin. Qarabağ bizimdir, Azərbaycan bütövdür, Azərbaycan bölünməz. Sağ ol, eşq olsun. Hay bir bədən, cənab leytinant. Hay bir bədən, leytinant, leytinant. İki yoldan birini seç, birini seç. Azadlığın şərbətini, şərbətini. İki dəskər mühkəm dayan. Dilde bir çare.